mən birini başa düşəmirəm. Bu əlil evi əlil olmuşuq, bu başımıza gəldi, dolanışığımızı kəsir bu əlil olduğumuz. Bu ələ tək bunlar baxmır. Mən bir inandığım hörmətli sədrdir, Vasif Talovdur. Çox xahiş edirəm ki, məni qəbul eləsin. Mən cəmurum, mən haqqımı istəyirəm. Özüm darğıyıram, üstümdə 4 qəlpəm hal-hazırda qalır. 7 də ağır apres keçirmişəm. Bədənində 4 qəlpə gəzdirən Qarabağ qazisi Mirzəyev Ziyad Kanal 13-ə Naxçıvan Muxtar Respublikasından müraciət edib. Şikayətçinin sözlərinə görə icra başçısı onun dükanını əlindən alaraq başqa bir şəxsə satıb. Mirzəyev Ziyad problemini Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Vasif Talıbova çatdırmaq istəsə də 5 ildir ki, onun qəbuluna düşə bilmir. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam aleyküm. Mən Mirzəyev Ziyad Şəhər rayonunun Arpaçay kəndindən. Mən bu Naxçıvanda Vasif Talıbovun qəbuluna düşmək istəyirəm. Düz 5 ildir. 5 ildir bana çox əziyyət verirlər polislər. İmkan vermirlər ki, gedəm mən haqqımı tələb edəyim. Özüm maddələr Qarabağlısına dövlət sağ ev verib. Dövlət bana ev verib, əlim kimin işimi əlimdən alacaq. Köhnə icra başçısı mənim əlimdən mağazanı aldı, satıb bir əsgər qaçağına. Və əsgər qaçağı bir elə dəyərli idisə, biz nə əsgəriyə gedirdik, niyə bir, verərlər bir başqasına. Verib əsgər qaçağına, bir kənd o mağazaya getmir. Mən dərdimi kimə deyəcəm, onu bilmirəm. Hara getmişəm, ha, bütün qapıla hər yana getmişəm. Bir hörmət sədrinə xahiş edirəm ki, mənim sədrin inandığım bir tək sədirdir. Qabuluna düşəm. Çox xahiş edirəm, mənim sədrin qabuluna düşəm. Özüm də 27 ildir, 28-ci ilə keçib mən müharibə əlliyəm, heç yəndə işləməmişəm. Adıma iş getmir, bir düzdür, əlilikdir, o vaxtdan pensiyadır, onunla dolanım. 3 oğlan uşaqdır və bir əsgər qaçağı yaltaqlıqla, o birisinin keçmiş o icra daxili işlər naziri vardı, Əhməd. Əhmədin qohumlarının qapısına təpilirdi yaltaqlıqla. İndi başqa köhnə icra başçısının qapısına getdi, köhnə icra başçısıyla rüşvət verdi, girdi, mağazanı əlindən aldılar. Mağa qanunla dedilər, bağla köhnə mağazanı, yeni tikilmişi verəcəksə. Mən də bağladım köhnəni, yeni tikilmişi də elə satıldı. 2 put çöl torpağım var. Məhkəmə, verdilər məhkəməyə ki, adıma dəldi. 25 ildir mənimdə idi. Yer adıma dəldi. Əlimdən alıb, saxtalıqla pulu verdilər, yer sahibi satmışdı. İkinci də həm 500 manat üstünə qoydu, satdı başqasına. Mənə pulum verdi, 500 manat artığını satdı başqasına. Məhkəmə də bu işə baxmır. Deyə filan kəsinin adınadır. Bax, məhkəmə demir, 25 ildir məndə idi. Həmən o saxtakar mağaza işlədən ona verdilər. Mən çox xahiş edirəm, mənə sözüm odur. Bir müharibə əlli kimin, yəni əlli olduğuma indiyə kimi utanırdım bu çəkiliş eləyəm, verəm bura. Ki, yəni Ziyad müharibə əlli çıxıb burada, gör nə deyir. Gör nə duruma qalmışamsə, əsəbdən. Xahiş edirəm, mənə sərmət sədri qəbul eləsin. Mən sədrin qəbuluna gedim, işsizəm. Bax, kredit burdan istəyirəm, kredit verilmir. Evin deyə kupçası yoxdur, əlil evidir, kupça yoxdur. Bu, mən birini başa düşəmirəm, bu əlil evi əlil olmuşuq, bu başımıza gəldi, dolanışığımızı kəsir bu əlil olduğumuz. Bu ələ tək bunlar baxmır. Mən bir inandığım hörmətli sədrdir, Vasif Talıbovdur. Çox xahiş edirəm ki, mənə qəbul eləsin. Mən cəmurum, mən haqqımı istəyirəm. Özüm darğıyıram, üstümdə 4 qəlpəm hal-hazırda qalır. 7 də ağır apres keçirmişəm. Mən özüm Qarabağda olmuşam. Mən bilmirdim ki, müharibə əlli olacağım, mən gedirdim ora. Bunu heç kəs deyə bilməzdi ki, mən bilə bilərdim ki, müharibə əlli dövlət gələcək bu gün. İndiki gündə mən biz vəziyyətdə yaşayıram, çörək tapıram. 500 manatla mən uşağı oxudanmayayım, 3 oğlan uşağıdır. Amma əsgər qaçağı, yaltaqlara iş var. Kredit istəyirsən, deyir evi, kupçası yoxdur. Əllərin evinə, müharibə əllərin evinə necə kupça yoxdur, kupça da vermirlər. Kupça girsən, deyir, neçə manat pul istəyirlər. Mən çox xahiş edirəm, mən Vasif Talıbovdan, mən qəbul eləsin, hörmət sədri. İnanıram ki, sədri bu işə baxacaq. Çox-çox xahiş edirəm, mən əgər baxılmasa, yenə çıxışlarım olacaq, başqa haqda danışacağım. Sağ olun.